TikTok reaksiyonlarımızın çekilişine göre Kamran Bey'e teşekkürlerimi bildiririm. Hasan'a Films burada linki olacak. Herkese selam dostlar. Nöbetli TikTok reaksiyonumuz geldi Baki'den ve bugünkü bizim konuğumuz Renga Black Ön. Şuan seni görmeye. Bakmışsan da bizim reaksiyonlara. Azdan çoktan bilirsen ki ne olacak ve ne gözlüyorsun. Benim merakımda bizimkiler olacak yoksa karışık olur. Olabilir ki harici TikTok'larda baktık ama esasen bizimkiler olacak. Yakış şey gözlemi. Düşüymüş trendi alı bele ile bilirler ki hemşe de olacak bele. Denk gele Kenan çok güçlü yumorist hakikaten. Onun stand-up'larına bakıram tez tez. Mən olurum hər dəfə stand-up'larda. Mənə də dəvət edirlər, amma sistemə olaşı dostlarımdır. Bak çoxdan lan, mən sizə mezazoy baxdım deyəm də. Onu da oynuyordum, onu tanışdım. Demək olar ki, etirə çıxmaq stand-up'dan başladı mənə. Yaşa, like bro. Qanka. Sən stand-up'a da çıxmışsan? Tanısı var, reks edeyim. Hayatım, sən mən çox sevirsən, yoxsa mən sən çox sevirəm? Tezler başlıyorum görmeye. Kız aktör seçimi geçiyordu. Doğrudan da. Aslında ben aklımı başka cür gözlüyordum. Kız alemlerinde zor olurdular. Takım arkası ise giden dostlarım. Sırada şuta gelende çor olurdular. Çayını kirlüleyin güden dostlarım. Dostlar var etibar size etibar. Ne iki Mehmet bana geleceğim ne olur be. Мне очень нравится. У него реально характер тоже такой же. Да, он по жизни тоже сам такой. И мне что нравится, что тут вот Шайхану сербеттерни гестеры, да, за молодые. А как сын вырвал Максата? Меня Мастер Кёрсон. Мастер Тургада вырвал. Я не люблю, когда вообще в кадре чмокают, пьют, кушают, вот это. Sevmədim belə şeylər. Bunun belə şeylər kimlik başı. Geçen gecə var bu videoda. Vurdurma ama bilmir. Bilmirəm niyə də. O müharibə vaxtı deyirdilər. Qaqa, xəbər var ama heç kimə demə. Ənə xəbər yaxdı. Hamı da onu bilir ha. Mən koyum. Ağrı bax qoyursan. Deyə görə qoy. Dayar. Qız oturub, lüblüt demək olardı. Canlı yayındadır. Əsasən TikTok'da olur bu. Biri var atarlıq edir. Deyir ki, hanım niyə sevirsiniz? Bəlkə onun qəlbi təmizdir. Onun əhlaka, sən nə gözlüsən, gözlüsən sənə mesaj yazsın ki, sənin qriyyətinə qurban ol. Demək o, yəni, əsasən söhbətlərdə. Hansı? Söhbətlərində qız lüt oturub, olan onu yazdı, bu bunu yazdı, o qeyrət namus, bu qeyrət namus. Hə, qızlar açıq qeyinirlər, bu ona komment yazır, bu buna komment yazır, bu da yorucu, buna da yorucu, yəni tabi sana da yorucu. Like görsən bu. Ну, я кое-что, просто я бы ничего прикольного до меня нет. Он такой? Просто надоело, реально надоело. А как? Мама, я бы челилю, могу. Я теряю за него, пизда там шула. Мама, я бы
Ya da öğretmen kimi olmasın ama ben özüm başına düşünüyorum ki ben Hans'la videolarımda insanlar neyse başa düşmeyebilir, ona göre de sözleri yazdıram ki okuyabilsinler var. Hele ki uşaqlara göre bazı sözleri yeyir, başa düşme olmuyorlar deyir. Bak, bu ideye prikolini. Yok, beğenmedim. Beğenmedin? Çok balada da böyle videolar. Sen ama oğlun var ha, sevgilisi var. Ben benim, evet. Bölüşüyorum mu seninle? Tabii. Ne şeyleri, sen biraz destekleyin seni. Tabii. Bütün her bir derdine benim yanımda. Kızımla biraz daha strobiyem ama oğlunun normal. Anlıyoruz bunu uşaqları da. Morik. Neyse ben. Tamam. Tamam, bir evladır, sen ne kadar olmuşsun? Ana, ne yapayım ben seni? Ya nasıl olacak? Ama bunlar kullanmalar, bir dakika sen yanı olsun, ben tarafta konuşmalar. Tamam. Ne diyeyim sen ya, onu derim, tamam ne derim? Я обожаю, я сейчас себя люблю, блядь. Это была шеремерина кызды. Молодцы. Yani onlar doğrudan da yani yenilik getirirler. Bir sene hoşuma geldi bunların videoları. Taşta gösterirler ki bir yerden önce content elemeye var. Çünkü bizde biraz geride kalıp ikiler. Belki haradasa özüm ben özüm desem. İşte tipo bot, siyon ki şaka da koy. No, onların sayesinde görsen ki niye de yok. Aslında pis yaşına yoktu. O bana da çok talentlı bir oğlandı. Gitarist, müzikant, piyas. Like? Heda be. Bana tebrik ederim bir konu. Neyle? Bebeş yolu. Ben orada mentor kaldım için zavur necə dözür böyle şeyler, yani çok çatım. Sen neyinle mi gitmiştin? Ben bir uşaq vardı, hastaydı. Emil abimde buradan da sağlamacağım. Düzdü sağlamadı. Ne kadar zavur kömeliydi ama alma. Hala da danışarak edeyim. Alışılması bir şey. Ben Mişka yapmıştım, onu bir aşağı kazandı. Türkçe'de görmüştüm, ben Türkçe'de ameliyattaydım. Ürünüm dözmedi, çok böyle bazı uşağıydı. Geldim, hediye edeyim. Ne olacağız, ben oraya kılıyorsun, ne olsun. Hasan'ın amvatına bir salavat. Zikir. Yok, bir dakika. Bu en safi bir oldu. Buna düşmür. Azatlara salavat düşmür. Ha, bir salavat. Onda abrak bu kadar. Bu şeylere ait olanda zarafat sevmiyorum. Bildiğin gibi. He, hoştan. Ona göre like, koyma. Hadi bir koyalım, ne falan yaparız. Niye? Stop. Tamam. Tosun. Anca cinsine yaradan biraz da böyle bir şey. Bunu ne tamam ha. Onu da size hangi lan sikiyen ha. Beğenmişsin. Tosunu beğenmişsin yoksa böyle tipte video olarak. Böyle tipte video olarak. Bu ne böyle çok sıkı ben de şimdi yok. Bak baba şu olayım. Bunu sevmiyordum. Elvin'di de Elvin. Erköyümüz. Şunu gelmiş. Ha bunu görmüş değil mi? Çok hoşuma geldi ismi sporunu da. Çıkıp çekende yıkılır, kalkıp bilmeyi yıkılır. İsmi sporu için kırılır. Oğlan komentte yakışı yazdım. Min yüz defa yıkılırımız yedim, min bin yüz defa kalkmam. Bunlar da hayat. Klasik. Ben hayatımda böyle bir premier var. Çok. Daim işlediğim bir yer var idi ve bu daim işlediğim yer bağlandı. Ya hamı öyle bir oradan dağılışlar da bütün rekasını. Dedim onlar ki mən tək kaldım, hamı gruplaşdı, mən tək kaldım. Ve haradasa bir hafta mən tek evde oturdum.
Потом я решила, собралась. Я ondan sonra kalktım, özüm kalktım, yani tek başına kalktım. Çok oldu ben. Boşanma, ondan sonra kalktım. Papanı itirenden sonra kalktım. Papan, en büyük kalkmağım papanı itirenden sonra oldu. Ben 6 ay ben demek olar ki ben danışmadım. Ve ahırda benim uşaqlarıma göre özümü ele aldım. Dedim ki, ben bilirdim ki ben kalkmayacağım. Ama ahırda bir aklımız zaten kızımın bir söhbətim oldu. Ondan sonra ben özüme söz verdim ki, ben kalkmalıyam ben. Hele ki ben lazımım yani onlara. First coffee. Çay var. Çay. Belli var. Karayın içmeye first Earl Grey, yaşıl çayını bir tropik peppermint. Ağını yalanıyor. Özür dilerim. Başı çıkıyor. Kofelerden, çaylardan değişen. Ben kofeyi işlerdim axı. Gelir doğru hemşe. Öyle gerbe gerbe adlar zaptır değil. Ben bakırdım onu böyle ki. Kimse evin videosunu götürür. Ujuz. Sağ ol Kamran Gencinski. Başka ne fikirlersin bizim uşaqlarla? Ben ona göre biraz Azerbaycan'da da olsa dert tapabilirim. Bir onun görüntüsünde deyirim. Komentlerde mən söyleyeyim. Bas şef sohbir edeyim inşallah her şey yaxşı olsun tek yer. Hala deysen dey. Bir de o bir şeye deyme. Şükürse şükür. Az gitti yetingesine değdi. Ne şükür, ne şükür. Başka bir şey. Sağ, ben de çekildim bir arada. Ben bir içten. Evet, çekilmiştim maraklı. Siklinde tutmuşsun, sana ne dediğim beşliğim derim sana. Ne dersin ya, bana mı bana? Yok, ne şaşkı olmaz. Hani, bu şey çekim falan tabii. Onların konseritinde oldum. Rafael Mehmet'im, Doşkun Mehmet'im, salamlıyorum. Qarşıladım onları Moskvada. İyi səhnə arxasında mən prosto şokdaydım. Mən gözləməzdim ki bu qədər yanı iş gedirdi orada. Sən deyim 30 nəfər səhnə arxasında bunları hər şey hazırlayırdı. Mən də olmuşam səhnə arxasında. Coşqun müəllim qadın obrazına girəndə kolqotkanı belə aralayırdılar. Yəni o sadəcə ayağını basırdı da. Geyindirdilər ki. Tez, tez, o qədər tez hazırlayır, dob-dob çıxdı, oynadı. Əgər o tez-tez necə dəyişir? Həqiqətən bu... Yəni molladan keçir qadına, qadından keçir polisəyə. Dəhşət deyil, ani o üçün talantı var, poetim ya, ya o üçün qarşı sildi. Mənim üçün bəlkə ən birincilərdən Azərbaycanda, həqiqətən yumura baxsaq. 2000-ci illərdə də var. Qaqaş sən sabahları, quru qumu da yıl gəl yazamal qəmi sandırına. Nipram olan babaş qımrarıq, yaxçı qaqaq. Görərik kim nipramdı ki? Görərik. Sən bayqo gəlin ya. Mən elə sən də. 2021-ci ildə də var. Kopya, kopya. Ben başıma geldim. Hayır. Daha açıyorsun. Ne olmuş? Yani konkretle insanlara da böyle deneme olur. Yani özü oğlum. O kadar özü başladı böyle deneme olur. Ya da kalsın da ölçüm olur. Başa düşürüm meyvede, eyni meyvede falan benim. Başa düşürüm eyni kıymeti almışım. Ama bunun terdim etmesinde bir inceleyiler var, bir nüanslar var. Akşam arbatla da meyve yedim, sonra burada almaya. Dilimleri almana ben uzatmazdım ki. Sanki yemişti gözüme. Yiyirsen. Yiyirsen. Ağlama terfe bağ. Sevdan.
daimliyi sevirəm. Nə barədə bu daimliyi sevirəm? Məsələn, həmişə Ercanla Kəmalə xanım həmişə bir yerdə çəkirlər. Məsələn, bunlara maraqlıdır. Bilirsən ki, nəsə gözləyirsən bunlardır. Daimi olanda, eyni aktyorla, aktrisa, ili tak же, как вы. Вот представь, что вы недавно разошлись, как неинтересно было. Да, вы пойдете, кажется, по своей дороге. Но все равно, что вот эта вот изюминка теряется, правильно? Daimli yaxşı şeydir. Yəni, eyni adamdan, eyni insanla gələndə o maraqlıdır. Ondan salamlayıram, mənim də rolikim var. Kəvəyəndə bizdə jüri idi Elcan bəy, sağ olsun. 5 xal. 5 xal vermişdi. Tanıyırsan? Azərdir dostumuzla. Ay, bax, bunu sən səhifəndən tanıdın. Mən həmişə onu deyirlər. Deyirlər, onu səndən tanıdı, bunu səndən tanıdı. Biraz öncədən çox ona oxşuyur. Kənana? Yox, yox. Səsi? Ha, səsi может быть. Голос дети, bizi təmsil, finalçı olub. Deyib ki, ya, belə balacaya dişirin deyib yumurur. Ya, panasyonalist Azərbaycan, bundan soruşmurlar ha. Ya, panasyonalist Azərbaycan. Buradan onu uğurlar. Azərçik. Yolda tək gələndən. Çok sladkini. Dostumla gezende. Niye bizim millette bu var? Talpayla gezende. Ya görün bunu. Bu sıfat oluyor da. Bu var da bizde bu. Var bu niye? Bir sene bakmak var. Bak sırf bu bir sene inirler. Böyle keçirsen, baştan ayağa sen skaner edirlər. Yani konkretno skaner edirlər ki, bir sözü var. Bu beni Rusya'da rahatım. Gezirsen hiç kim sana bakmıyor. Çünkü bir ay bakmıyorlar ki, sen ne giyiyorsun? Belki sen niye? Orada vaxt olmuyor. Çöpürtü diyor, bize de vaxt olmuyor. Belki göz toxluğu. Хотел спасти вас, пацаны. Belki göz toxluğu. Benzinli. Göz toxluğu, da. Ну, 100%. Ну, там, знаешь, как, вот честно, 20 девушек пусть будут передо мной, да, вот, в шортах. Ну, мне будет плевать. Я это вижу с детства, да, условно. А здесь, блин, прямо. Mən məsələn çox buna görə əziyyət çəkirəm. Dəcə bizə necə, heç pis baxmırlar. Dəcə prosto adi gedirsən, bax, oturursan restorana, bax. Bax, belə etmə. Aha. Ay, qardaş, imkan verir, çəkir, siz eləyək, də. Baxma, yəni onu demək istəmirəm, heç, hani, imənə pis mənada baxırlar, yox. Bax, girirsən, bax, belə nə, bax. Niye otur burada? Niye görürsen onu giyir? Niye görürsen? Bak böyle bir garip bakışlar. Sen beni beğenmiyorsan, benimle video çekmiyorsan. Ebi ben de çalışacağım. Ne vakti? Ne vakti? Ben de yediysen de benimle video çekmiyorsan. Ben seninle çekmeyeceğim. Ne vakti? Vay delikanlı görünüm. Vay kırgın dostlar. 70 yıldır ben bunu tanıyorum. Bir de benimle ben çekmiyorum. Sen çekmeyeceğim. Ne vakti? Ne çekmiyorsun? Söyle. Biz sen özel. Söyle sen özel çekmemişsin. Ne çekmiyorsun? Sen öyle burada. Çekil kamera. Ne çekmemişsiniz? Ha. Görüşen bir şey. Valla gider dostlar. Hansıdır, bax hansıdır. Bir dəqiqə deyək. Özləm, sənə nə qədər baxalım? 800 min. Sənlə çəkəndə Sabah oradaydı. Maskada çəkmişsin. Yo, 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 o başda çəkmişik. Oy, biraz Instagram'a girdi. Mən bir yəndə kimlərdə çəkmişim. Özləm, bundan klipim də olub, amma. O, 70 il bundan qabaq olubdur. Yox, var, bax. 700 min. Video 37 saniyədə 15 saniyəsini oynamışam. Ondan niyə? Mən sənə görə istidə gəlmişdim dəniz qırağında. Bununla gəl. Yox, mən burada basmış sağına, yox, yox. Çək. Sən də bir şey yapacaqsın. Sabir gəldi Moskvaya, getdi onu çox istədi. Elə tanış deyildi Moskvada. Ha, doğrudan. Bəs sən deyib Naxçıvan zatdı bir yerə çıxışıram. O gəldi orada getdik də son şeyə biz. Aa, görə məşhurlaşdı. Mən belə dramatik aldırırım. Renk, necə idi? Bomba. Veriş bombaydı, bəs TikTok-lar? Mən bir sənə maraqlıdır. Niyə sənə rekomendasiyalarında bunlar çıxır? İminlər, yəni, prekol. Mən də sırf rəqslər çıxır. Mən şimdi biz kimə patpiska yox, nəyə maraqlıdır? Yox, belə bir şey deyəndə, TikTok-un sistemi dedir ki, sən nəyə baxırsan, nə də ucudurcan ya gedir, onu da sənə verir. Mən görürüm, oxu, mən də ancaq rəqslər çıxır. TikTok-illəri nə demək istəyərsən? Azərbaycan TikTok-illəri demək istəyirəm ki, maraqlı bayrağı çəksinlər. Düzdür, bizdə çox var çəkənlər var. Düzdür, mən sırf rex barəsində danışıram, amma belə yəni prikolları daha maraqlı eləsinlər, daha məntiqli eləsinlər, nə bilmiyim, hamıya uğurlar. Sağ ol ki, gəldin. Siz sağlam dəyərlədiniz. Bu, Renka Black Angel'in fikirləri. İnanıram ki, bəyəndiniz, like və fərəyə yazmaq unutmayın, çünki bütün fikirləriniz bizim üçün önəmlidir, hamısını oxuyacaq və gələn görüşlərə qədər. Söyməyin.
düşü tröndü alı belə elə bilirlər ki həmişələ onlacaq belə deyək gələk gələk gələk.